Adım Sabir Məmmədovdur. London City Universitetində hüquq təhsili alıram. Sonuncu hüquq mərhələsindəyəm. Bu tədbiri təşkil edənlərə ilk növbədə təşəkkürümü bildirmək istəyirəm. Mövzunun əvvəlindən bu Qarabağ, Xocalı, 31 mart və s. mövzularla bağlı fikir bildirənlər olanda sözün açığı onda danışmaq daha düzgün və yerinə düşən olardı. Amma indi də məlumat üçün bildirmək istəyərdim ki, biz indi burada görünən və səslənən qədər də əslində pesimistik yanaşmamalıyıq. Çünki azərbaycanlılar xaricdə yaşayan, işləyən, Azərbaycanın maraqları uğruna çalışan azərbaycanlılar kifayət qədər çoxdur. Və bizim orada Londonun mərkəzində özümüzdən ibarət bir komandamız var, hansı ki 11 nəfərdən ibarətdir və 28-i keçən ayın biz bir tədbir təşkil elədik və 31 mart və Xocalı soyqırımları ilə bağlı çox geniş bir tədbir idi və tədbirin indiyə qədərki tədbirlərdən fərqi bundan ibarət idi ki, bizdə açıq müzakirə paneli oldu, hansı ki cənab səfir Tahir Tağzadə də orada iştirak elədi və biz gələnlərə kifayət qədər vaxt verdik və tədbiri elə bu cür planlaşdırmışdıq ki, onlar öz istədiyi sualları Xocalı ilə bağlı bizim cənab səfirə və oradakı spikerlərə yönləndirsinlər. Və tədbir hüquqi, siyasi və sosial, iqtisadi və tarixi aspektlərdən yanaşılaraq bir neçə hissəyə bölündü. Və əslində, bu son olaraq bunu görmək olur ki, məsələyə nə qədər akademik yanaşılarsa, məsələyə nə qədər elmi yanaşılarsa və nə qədər o xarici Avropa sayağı düşüncə deyirik, o düşüncəyə nə qədər tutaraq insanlara informasiya vermək istəyiriksə, bir o qədər o feedback deyirlər ingilis dilində, o kifayət qədər pozitiv gəlir. Tədbirdən sonra siz inanmazsınız ki, nə qədər insanlar mənə yaxınlaşdılar və Xocalı 31 mart soyqırımları ilə bağlı kifayət qədər məlumatı hardan tapa bilmələrini məndən soruşdular ki, onu hardan tapa bilərlər. Bizim öz şəxsi slideshowlarımızı istədilər və bununla bağlı müxtəlif xəbər portallarında, öz ölkələrində, hətta Çindən mənim bir dostum var, o öz ölkəsində xəbər portalında bununla bağlı informasiya bölüşdü. Bunun nəticəsi olaraq bildirmək olar ki, doğrudan da mübarizənin üsulunu düzgün seçəndə sadəcə küçəyə çıxıb Xocalı 31 mart deyərək qışqıraraq yox, doğrudan da bu haqda informasiya alıb, təhsil alıb, oxuyub, yaxşı insanlar yetişdirib, yaxşı müəllimlər yetişdirib, ora təyin edəndə, tədbirlərə çağıranda və insanların informasiya almasına şərait yaradanda doğrudan da çox pozitiv qarşılayırlar və daha da çox öyrənməyə çalışırlar. Və bunu da deyim ki, bizim orada ən böyük problemimiz bundan ibarət idi ki, biz doğrudan da məlumatı olan informasiyalı, bilikli, savadlı insanlar tapa bilmirdik ki, onlar gəlsinlər məsələnin siyasi, tarixi və hüquqi aspektlərindən çıxış eləsinlər. Mən özüm hüquq təhsili aldığım üçün məsələnin hüquqi tərəfləri ilə bağlı ondan əvvəl də çıxış eləmişdim bir neçə yerdə. Burada da çıxış elədim və 150-yə yaxın bizdə auditoriya yığılmışdı. Amma doğrudan da görmək xoş olardı ki, bu tədbirin əvvəlindən bu danışılır sosial media, Facebook, Instagram və s. Əgər doğrudan da mövzu budursa, mən bunu görmək istəyərdim ki, bu insanlar ki var, hansılar ki doğrudan da çox hörmət etdiyimiz insanlardır və o məlumatı yaymağa çalışırlar, paylaşmağa çalışırlar. Onlar bununla məşğul olsunlar və bizim səsimizi çatdırmağı, biz necə ki orada çalışırıq, o Londonun mərkəzində necə ki dünyanın mərkəzi sayılır, orada səsimizi çatdıraq. Bu yöndə də işlər geçsin. Mən bir neçə xəbər portallarına sözünə söz yazmışdım, mənə söz verdilər ki, heç bir problem yoxdur, biz bunu ən qısa zamanda hamıya çatdıracaq, amma onların heç biri eləmədi, çox təəssüf ki, mənim özüm Təhsil Nazirliyinə, Heydər Əliyev Fonduna və s. yazmalı oldum ki, onlar məsələni gündəmə çıxarsınlar və bu əslində bizim gördüyümüz işin təbliğatı deyil. Bu, bizim milli maraqlarımızın, hər birimizin individual olaraq problemlərimizi həll eləməyə yönəlik davranışlarımızın təbliğatıdır ki, insanları maraqlandırsın və onlar da bu yöndə hərəkət eləsinlər. Təşəkkür. Hər kəsə təşəkkürlər. Ümid eləyirəm ki, bu yöndə işlər daha da çoxalar. Sağ olun.